Ne olacağını bilmiyorum, onu yazdı. İnsan şeyle olur, şeylerden kırağa çıkmıyor. Yoksa onun emellerini de yazdı. Her şey. Qədərdən kənar heç nə yoxdur. Bəli, bəli. Hər şey. Bəli. Amma feili işləyən insan. Biz o barədə danışmışdıq keçən dərslərdə. Sual-cavab formasında bəzi misallar gətirmişdik məsələni anlamaq üçün. Bayaq bir gün hakkında bir ayda 50 min idi, bir ayda 1000 idi. Onun nedir yani bir baba taşı? Neye göre bir ayda 50 min idi, o bir ayda 1000 idi? Çünkü o, düzdür, ona bakmak lazımdır belə təfsirlere. O barada ixtilaf var. Ama o Allah katında olan bir günün sayıdır. Ve Allah katı bir mertəbədə deyil. Allah katında elə bir məqam var, elə bir məqam var, o məqamda bir gün bizim saydığımız min ildir. Məsələn, bu nəyə aid? Məsələn, məhşər günü belə olacaq. Məhşər günü zaman bu cür gedəcək. Bir gün min ilə bərabər olacaq. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem deyəndə ki, ümmətimin kəsibləri varlılarından yarım gün tez cənnətə girəcəklər, sahabilər soruşdular, yarım gün, Allah Resulü dedi ki, 500 il. Amma Allah qatında elə bir məqam var ki, elə bir yer var ki, orada bir gün 50 min ilə bərabərdir. Biz deyəndə ki, Allahın qatı, Allahın qatı bir mərhələ deyil. Aydındır. Hətta məsələn, adi Meyraç hədisində Cəbrail əleyhissalam, Peyğəmbər sallallahu aleyhi ve sellem elə bir məqama yüksəlir ki, orada Cəbrail durur. Aydındır. Cəbrail gedə bilmir. Deyir ki, artıq mənimki buracandır. Yəni Allah qatı deyəndə bir məqam deyil, bir mərhələ deyil. Aydındır. Qeybdir. Amma biz belə ümumən Quran və sünnə dəlillərindən bunu bilirik. Bəli. Hansı? Yox, yox. Rafraf. Rafraf adında döşeyinə. Rafraf. Döşe, yəni bir şeyin üzərində olur. Yox. Yox, yox, yox. Uydurma deyil. Səhid. Peygamber sallallahu aleyhi ve sellem Mekke'den Qudsa ve Aqsa'ya ve orada Samaya Burak'la kalkıp. Bəli. Orada mayana Burak. Bəli. Bir de ben ekmek yapma getirmek istiyorum ki dua gelerek dəyişebilir. Bəli. Böyle bir şey var değil mi? Bəli var. Dua qədər dəyişir, o da qədərdəndir də. O da iyidir. Amma doğrudan da dua qədər dəyişir. Cavab odur ki, dəyişir. Və o da qədərdəndir. Cavab odur ki, o da qədərdəndir. Bunu mən anlaya bilmədim. Allah canını sağ eləsin. Ola bilər. Müşkül buradadır. İnsan istəyir. Əli çatmayan, onluq olmayan şeyləri yox, bilmək başqadır. Bilirik. Dərk eləmək başqadır. Dərk başqadır, bilmək başqadır. Biz bilirik ki, dua qədər dəyişir. Bu dəqiq belədir, dəqiq belədir. O da qədərdəndir, o da qədərdəndir. Bu bir-birinə ziddir, ziddir, bu bir-birini tamamlayır. Amma bu necə baş verir? Onu bilməyə bilərik, bilməyə bilərik. Mən bir misal vermişdim. Elə bil ki, biz yer kürəsində yaşamırıq. Məsələn, başqa bir yerdə yaşayırıq. Məsələn, Quran və sünnə ilə bizə gəlib çatıb ki, məsələn, bir yerdə, məsələn, bir yer adında bir Allahın yaratdığı məkan var. Bir hədisdə oxuyuruq ki, həmin hədisdə gəlir ki, bu yer, yəni hədisi oxuyanda, tutaq ki, ayələri oxuyanda, görürük ki, o ayələrin, o hədislərin zahirindən bu yer dümdüzdür.
Başqa ayələrə, hədislərə oxuyuruq, görürük ki, yox, bu yer kürədir. Belə fərz edir. Hə. Biz də bu qeyb dəxi görməmişik. Nə edəcəyik? Salamat adam, iman əhli, iman edəcək ki, bəli, bu düzdür və kürədir. Ola bilməz axı. Hə, ola bilməz, sənin ağlıba görə ola bilməz. Amma Allah deyir ki, bu belədir, deməli bu belədir. İman edirik, edirik, bilirik, bilirik. Amma necə? Hə, onu bilmirik. İman əhlində belə olacaq. Amma küfr əhli, nifaq əhli, şək əhli deyəcək ki, yox, o aqlaniyyum, özünü ağıllı sayanlar ki, yox, burada ziddiyyət var. Burada deyir düz, burada deyir kürə. Düzdür mü? Yox, bu qəbul etmirəm. Bu hədisləri qəbul etmirəm. Və bu ayələri təvil edirəm. Niyə? Çünki ağla müvafiq deyil. Yox, sən ağla müvafiq deyil. Amma biz həmin o ağlının ağlına görə zid görünən şeyin üzərində yaşayırıq. Kürədir və düzdür. Bu hələ bizim gözlə gördüyümüz şeydir ya. Ondan misal veririk. Misal oturur yerinə. Aydındır. Qədər barədə görmədiyimiz şeylər vardır necə. Əgər dua qədəri dəyişməsəydi, istixara namazı niyə əmr edilir? İstixara namazının elə hikmətlərindən birisi budur. İnsan özü üçün xeyir istəyir, bilmir xeyir hansındadır. Aydındır. Və istixara namazı elə duadır. Hə. Bu dua qədər dəyişmirsə, onda bu istixara namazının duasının faydası nədir? Onda şəriət gəlir bunu əmr etməzdir. Hə, bunu əmr etməsi dəlildir ki, deməli, təsiri var. Və Allahın elmindən. Çünki biz desək ki, bu qədərdən deyil, bu bilirsiniz nə deməkdir? Yəni, bunu Allah bilmirdi. Bu, mümkün deyil axı. Ələ ya'ləmu mən xaləq və huvə latiful xabir. Latif olan, hər şeydən xəbərdar olan, hər şeyi yaradan Allah məxluqatını bilməzmi? Allah Azərbaycə ilə sual verir. Elə. Yəni necə? Hər hansı bir salih əməl, yəni dua da salih əməldir, başqa bir salih əməl də həmən bir dəmin təkdir olanı, onu sayıqdır. Necə? Yox, o mənada deyil. O mənada deyil. Təbii, bəli. O mənada hə, ola bilər. Yəni, insan işlədiyi salih əməllər, onun başına gələn hansısa, məsələn, söhbətin qabağına. Və həmçin buna dua da daxildir. Məsələn, insan dua edir. Məsələn, deyir ki, duam qəbul olunmur. Bəzi alimlər deyirlər ki, ümumiyyətlə, duanın qəbul olunmaması yoxdur. Amma sənin duada istədiyin sənə verilməməsi var. Bu, duanın qəbul olunmaması deyil. Və bəzi ayələr dəlil gətiriblər. وَقَالَ رَبُّكُمُ دُعُونِ أَسْتَجِبْ لَكُمْ Rəbbiniz deyir ki, mənə dua idi, duavıza cavab verim. وَإِذَا سَأَلَكَ عِبَادِ فَإِنِّي قَرِيمُ اُجِيبُ دَعْوَةَ الدَّاعِ اِذَا دَعَانِ Onlarım səndən məni soruşurlar, mən onlara çox yaxınam, məni çağıranın çağırışına cavab verərəm. Mütləq. Hə. Ona görə deyiblər ki, kimsə dua edirsə, o duada istədiyi üç şeydən biridir. Ya istədiyi verilir ona, dua qəbul olunur.
Bilirsiniz niyə dua qəbul olunur? Çünki yəni dua özü ibadətdir ya yox? İnsan dua edir. Dua başqa şeydir, duanın qəbul olunması. Duada sənin istədiyin sənə verilib verilməməsi başqa şeydir. Bunu nəyə oxşadaq? Eyni içtihad kimi. Alimin içtihad etməsi başqa şeydir. O içtihadın isabətli olub olmaması başqa şeydir. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, alim içtihad edər və isabətli olarsa, yəni içtihadı düz olarsa neçə savab qazanır? 2. İctihad edər, səhv edərsə neçə savab qazanır? Fikir ver. Niyə görə alim içtihad edir? Səhv edir bir savab qazanır. Çünki içtihad ayrı şeydir. İctihadın isabətli olub olmaması ayrı şeydir. Bu nə deməkdir? Çünki içtihad özü özlüyündə ibadətdir. İctihad, alim içtihad edir. İctihad özü özlüyündə ibadətdir. Salih əməldir. O ibadətinə görə o savab qazanır, qazanmır. Hətta nəticədə içtihadı isabətli olmasa da, içtihad etdiyi anda artıq savab qazanır. İçtihadı isabətli olsa, ünvana gedib çatsa, o ikinci savab ona görədir. Dua da belədir. Dua özü ibadətdir ya, yox. İnsan dua edir, bu ibadətdir. Allah Azza və Cəllə onun ibadətini nə üçün qəbul etməsin duasını? Yəni, duanın qəbul olunması başqa şeydir. Duada istədiyinin ona verilməsi başqa şeydir. İstihad etməsi alimin başqa şeydir, isabətli olması başqa şeydir. Eyni bunun kimi. İnsan artıq dua elədisə, dua ibadətdir. Allah Azza və Cəllə onun ibadətini ondan qəbul elədi. Artıq ona əzrini verdi, vermədi. İnşallah, kim ki ixlasla edib, Allah onun əzrini verir. Savabını yazır etdiyi duasına görə, ibadətinə görə. O dua qəbuldur Allah qatında. Amma o duada istədiyinin ona verilməsi ya ola bilsin, verilsin, ya ola bilsin, etdiyi dua orada istədiyi verilməsin, lakin başına gələ biləcək bir müsibəti ondan qaldırmaq üçün səbəb olsun, ya da ola bilsin, Allah Azza və Cəllə onu saxlasın axirətə. Ona görə ariflərdən biri deyir ki, dua edən bilsəydi bu üçüncünün əzrini, qiyamət günü təmənni edərdi ki, kəş bu dünyada etdiyim qəbul yox. Dualarımda istədiklərim mənə verilməzdi, axirətə qalardı. Çünki qiyamət günü o biləcək ki, وَالْآخِرَةُ خَيْرٌ وَأَبْقَى Axirət daha xeyirli və daha qalıcıdır. Arif insanlar belə baxır məsələyə. Amma Allah barədə yaxşı zənni olmayanlar, məsələn, keçici dünya malına həvəsi olanlar, onlar məsələyə başqa cür baxırlar. Dua elədim, qəbul olunmadı. Peyğəmbər sallallahu aleyhi və səlləm beləsini necə adlandırıb? Tələskən. Və həmçinin belə insan cahildir. O insan, bəzi insanlar var, subhanallah, dua edərək Allahı imtihan edirlər. Yəni, dua edirəm, bir dəfə, beş dəfə, on dəfə görüm, Allah qəbul edəcək ya yox. O yazıq bilmir ki, Allah Azza və Cəllə sənin istədiyi sənə verməməklə və verməyi təxirə salmaqla səni imtihan edir. Yəni, sən özün imtihandasan. Sən kim imtihan edirsən? Aydın deyil. Və ona görə dua, o necə Furqan surasının axırıncı ayəsində də gəlir ki, Allah Azza və Cəllə buyurur. Yəni, qulların duası olmasaydı, Allah onlara nə deyib dəyər versin? Bu dəhşətdir, yəni. Yəni, bu ayə göstərir ki, Allah qatında qulun həmsinin dəyəri duanı üçün. Səbəb nədir? Çünki dua, daima qulun dua üzərində sabit olması, bunu yadda saxlayın. Gözünüzdə də bunu baxın. Qulun daima dua üzərində sabit olması, qulun Allah barədə yaxşı zənninin Allahla olan yaxşı, gözəl rəftarının, Allaha qarşı olan əxlaqının ən gözəl göstəricisidir. Daima qulun dilinin Allahın zikri ilə nəm qalması. Xoş halda da, başına müsibət gələndə də daima Allahdan istəməsi. Bu, möminə yaraşır.
Amma münafiqə, münafiqin vəsfi nədir? O ona veriləndə Allahı xatırlamır. Amma başına bir müsibət gələndə həmən Allahı yada salır. Bunu müşriklər deyir. Necə ki ayələrdə gəlir. Dənizdə qasırğaya tutulanda müşrikdir. Həmən xalis şəkildə Allah'a dua edirlər. Sahilə çıxdılar mı? Yenə də başlayırlar Allah'a şərik qoşmaq. Yəni bunu müşriklər deyirlər. Əgər biz də bunu etsək, Allah qorusun onlardan fərqimiz nə olacaq? Ona görə möminin vəsfi budur ki, o daim. Necə ki ayədə gəlir, oturanda da, duranda da və böyükləri üzərində olanda da daima Allahı yad edərlər. Və göylərin, yerin yaradılışı barədə düşünərlər və deyərlər ki, Rabbənə mə xaləqtə hədə batilə. Ey Rəbbimiz, sən bütün bunların hamısını boş yerə yaratmamısan. Sallallahu alə Muhammed və alə əlihi və səhbihi və səhbihi.